Yanğın bir ailəni evsiz qoydu. Hadisə gecə saatlərində İsmaillı rayonunun Quba Xəlilli kəndində Fərasət Teymurova məxsus evdə qeydə alınır. Anidən başlayan yanğın bir anda bütün evi bürüyüb. Hadisə nəticəsində ümumi sahəsi 80 kvadrat metr olan, bir mərtəbəli kürsülü 3 otaqlı evin yanar konstruksiyaları və ev əşyaları külə dönüb. Xoşbəxtlikdən hadisə baş verən zaman evdə heç kim olmayıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin İsmaillı rayon şöbəsinin yanğından mühafizə briqadası və canlı qüvvəsi gəlib olunub. Yanğın söndürülüb. Alovun əhatə dairəsinin genişlənməsinin qarşısı alınıb. İlkin ehtimala görə hadisəyə səbəb elektrik naqillərində yaranan qısa qapanma olub. Faktla bağlı araşdırma aparılır. Rəşad Aydın, Vüqar Ağayev, Baku TV, İsmaillı.